zaman bakmadılar, Allah'tan da korkmadılar. Neçə cana susadılar, qaldı analar yaralı. Can Xocalı, Can Xocalı. Vətənimə pirik düşdü, illər aylar ötüşdü. Məzarlıqlarda görüşdü, sinəsi dərtli qubarlı. Can Xocalı, Can Xocalı. Əsir düşdü ana bacı, bu dünyada böyük acı. Hamımızın bir möhtacı, sən olmuşsan Can Xocalı, Can Xocalı, Can Xocalı. Millətimi güllələyən ruslar onun yanındaydı. Qeyrət yoxmu bizdə bəyən? Zaman bizə illər saydı. Ana, gəlin, uşaq, qoca sərildilər güllələrdən. Kimin başı indi uca? Bir düşünün bunu hərdən. Gözləyib, gizləyib zaman sirrini, dəyişib dünyanın işi amalı. Deyəsən yetişir qiyamət günü, vədəsiz küləklər əsr Xocalı. Məkanınız müqəddəsdir, əyilmədiniz, məğrur durdunuz. Son bir haray, son bir səsdir, ömrünüzü qısa qurdunuz. Şərtliş bir ədəbiyyat, alovlu bir qəlbə möhtac vardır əlbət edən niyyət, Allah tapsı buna əlat.